qəti şəkildə məsləhət görmürəm ki, qaçqın kimi getsinlər. Ən çox ehtiyac olan peşələrdən biri santexnik və elektrik. Aylıq ən az, məsələn, deyək ki, qış aylarında ən az 10 min, bəlkə də daha çox euro gəlir əldə edə bilər. 3 otaqlı evi almaq olar, məsələn, 100, 110, 120 min avroya. Yəni, Bakının qiyməti ilə eynidir? Təxminən eynidir. Bakıda yaşadığın mənzili sat, həmin pula Almaniyada ev al, onu ver kirayə, özün kirayə qal Bakıda. Sponsorlar 175 yük daşıma və evakuasiya xidməti. İlğım, ədviyyat möcüzəsi. Salam dostlar, hər vaxtınız xeyirli olsun. Demə-demə kanalında maarifləndirici videolarımız davam edir. Bugün Almaniyada işləmək istəyən və yaxud da köçüb orada yaşamaq istəyən insanlar üçün və yaxud da oradan mülk almaq istəyən insanlar üçün maraqlı bir müsahibimiz olacaq. Müsahibimiz Almaniyada yaşayan iş adamı Azər İbrahimovdur. Azər bəy, bizim studiyaya xoş gəlmişsiniz. Xoş gördük. Tamaşaçıları maraqlandıran xeyli suallar var, elə mənim özümü də maraqlandıran bəzi suallar var. Almaniya dünyada inkişaf etmiş 3-cü ölkədir bildiyimə görə, 3-cü ya 4-cü yerdədir iqtisadiyyatına görə və bir çox azərbaycanlılar Azərbaycandan cəhd edirlər ki, Almaniyada köçüb işləsinlər, yaşasınlar. Hətta bundan əvvəlki dövrlərdə bildiyimə görə o mümkün idi ki, burada hər hansı bir yolla qaçqınlıq statusu alırdılar, gedirdilər orada, sığınırdılar. Amma deyəsən, həm Alman hökumətində o qaydalar sərtləşib o qaçqınlara status verilməsi, həm də Azərbaycanda artıq o qanunvericilik öz qüvvəsini minib ki, artıq o mexanasiyalar yoxdur və o qaçqınlıq statusu almaq da çətindir. Və insanlar indi yol axtarırlar ki, necə eləyək, gedək Almaniyada işləyək, yaşayaq. Ən çox da işləmək istəyirlər, çünki Almaniyada işləyəndə daha çox pul qazanırlar. Çox sağ olun, Bahadır müəllim. Mən də bizi dinləyən bütün hər kəsi buradan bir daha salamlayıram. Belə bir şərait yaratdığınız üçün də sizə təşəkkür edirəm. Əlbəttə ki, bizim xalqımızın nümayəndələrindən bəziləri işlə bağlı, iqtisadi çətinliklərlə bağlı müəyyən bəzi axtarışlar edirlər, yəni bu problemi necə həll etmək olar və son bir 5-10 ildə Almaniyaya köçmək, Almaniyaya getmək və ya qaçqın şəkildə getmək və ya hər hansı bir iş müqaviləsi üzrə getmək, orada yaşamaq bir trend halını alıbdır və artıq mən onu deyim ki, Alman dilini kurslarının da sayı artıb, Alman dili öyrənənlərin də sayı həddindən artıq artıb, amma bir 15 il bundan əvvəl Azərbaycanda Alman dili bilən insanların sayı kəskin az idi və bu öz aktuallığını günü-gündən artırmaqdadır. Mən sadəcə olaraq onu deyim ki, 2017-ci ildə mən Almaniyada yaşayıram, müddətsiz oturum haqqına sahibəm və dil imtahanları da vermişəm, dili də müəyyən bir səviyyəyə qədər bilirəm. Və bütün bu təcrübədən öz həmvətənlərimə onu deyə bilərəm ki, yəni qəti şəkildə məsləhət görmürəm ki, qaçqın kimi getsinlər. Çünki variantların ən pisi qaçqın şəkildə getməkdir. O gedən insanları ora çatan kimi qaçqın düşərgəsinə yerləşdirirlər. Onlar orada çox çətin şəraitlərdə yaşayırlar, sıx. İnsanların çox olduğu dar bir yerdə uzun müddət yaşamaq məcburiyyətində qalırlar və sonradan illər sonra, məsələn, mən bildiyimə görə 7-8 ilə qədər onların qaçqınlıq səbəbi araşdırılır. Əgər həqiqətən onlar səmimi olmayıblarsa, yəni ki, qaçqınlıq üçün bir şərait yox imişsa, onda onlar yenidən deport olunurlar öz gəldikləri ölkələrinə. Ona görə də həmvətənlərimə qəti şəkildə məsləhət görmürəm ki, qaçqın kimi gəlsinlər. Yəni onların bir neçə il həyatlarını boşuna itirilməsinə, zəhmətlərinin heçə getməsinə, bir çox əziyyətlərə məruz qalmalarına səbəb ola bilər. Almaniyaya getməyin, xüsusən gənclərə, məsələn, yaşı 40-dan aşağı, 35-dən aşağı olan gənclərə əsas tövsiyəm bir peşə təhsilinə yiyələnmək məqsədi ilə getməkdir. Bu, bugünkü gündə ən optimalı, Almaniyanın özünün də istədiyi yollardan biridir. Peşə təhsilinə Alman dilində Ausbildung deyirlər. Yəni, bizdə Azərbaycanda geniş yayılıb ki, orta məktəbi bitirən bütün gənclər hər biri ali məktəb bitirsin. Ali məktəbə getməlidirlər. Demək olar ki, bizdə gənclərin bir bölkədə 80% mütləq özəl və ya dövlət universitetlərinə qəbul olurlar. 3-4 ildən sonra onlar hər biri ali təhsilli adama çevrilirlər. Yəni, əvvəl bakalavr təhsil alırlar, bir çoxları sonra magistraturaya qəbul olur. Ən az gənclərin yarısından çoxu bu cür təhsil alırlar. Amma indi gəlin görək, bir ölkədə, yəni bu qədər sayda müəllimə, mühəndisə, həkimə, başqa-başqa peşə sahiblərinə ehtiyac var mı? 2 milyon, 3 milyon əhalisi olan Bakı şəhərində, məsəl üçün deyirəm, maksimum 50 min həkimə ehtiyac var, məsələn, və yaxud da 20 min bank işçisinə ehtiyac var. Amma o ixtisas üzrə universiteti bitirənlərin sayı bundan 10 qat artıqdır. Aydın məsələ ki, bunun 9-u işsiz qalacaq,
biri işlə təmin olunacaq. Çünki fiziki bunu bu qədər... Yəni, əsas deyirsiniz ki, ixtisas sənət öyrənsinlər də. Yəni, bəli, bu Almaniyada işləsən də, işləməsən də, sənətkarlığın... Bir peşəyə yələnmək lazımdır. Bəli. Və sənin hansı peşələrə daha çox ihtiyacı var ki, məsələn, bir də onun prosedurunu deyəyin ki, məsələn, mən tutaq ki, Almaniyaya getmək istəyirəm, mən nə hansı ixtisasları, hansı sənətləri öyrənəndən sonra rahatlıqla gedə bilərəm və yaxud da bu, təkcə bu sənəti bilmək bəs eləyirəm, yoxsa dil də bilməliyəm, necə də olar? Hə, siz bir özüm haqqında kiçik bir məlumat verir. Mən 1988-ci ildə məktəb bitirib Moskva Geodeziya Kartografiya Universitetinə qəbul olmuşam. Orada inşaat mühəndisləri qəbul olandan sonra elə o vaxt İnagorodno deyirlər istəyirin vaxtında. İnşaat mühəndisləri əslində qəbul olundu. Mən arzum da inşaat mühəndisi olmaq idi. Amma inşaatla əlaqəli olan geodeziya ixtisası üzrə getdim. Moskva Geodeziya Kartografiya Universitetini bitirdim. Universiteti bitirəndən sonra da Moskvada bir neçə il inşaatda işlədim. Mühəndis olaraq həqiqətən işlədim. Düzdür, geodezist olaraq heç vaxt işləmədim. Tərcüməçi olaraq işləmişəm illərindən. Türkcə, rusca, ingiliscə. Ümumiyyətlə, dil öyrənmək hobbimdir və bir neçə dilləri öyrəndim həyatım boyu. Sonradan Bakıya köçdüm. 2006-cı ildən Mega Telekom şirkətini təsis elədim. İnternet xidməti və data xidməti göstərdik. 2017-ci ildən Almaniyaya köçdüm və orada da həmin elə o inşaat sahəsi üzrə bir şirkət təsis elədim. Çox istəyirəm, bəli, burada bir də sözünüzü kəsirəm. Almaniyaya və Azərbaycanda bir şirkət açmışsınız, kifayət qədər də tanınmış şirkət, bəli, idi və gəlirləriniz də var idi. Sizə Almaniyaya köçməyə nə məcbur elədi? Məsələn, adətən Almaniyaya köçüb işləmək istəyən maddi durumu zəif olan adam istəyir ki, keçsin Almaniyada yaşasın. Bəli, mən də onu deyim. Mən ümumiyyətlə Avropaya marağım çox idi və Mega Telekomun təsisi və direktoru olaraq işlədiyim dövrlərdə də dəfələrlə Almaniya, Avropanın digər ölkələrinə səyahətlər eləmişdim. Mənə böyük bir maraq yarandı. Mən gedib Avropada yaşamaq, Avropada işləmək istədim. Və bu səbəbdən də yəni düşünürdüm ki, nə vaxtsa Avropaya köçüb orada yaşamaq istəyirəm və Almaniyada orada müəyyən dostlarım var idi, onlarla əlaqələrim var idi, yəni gedib gələndə görüşürdük. Və bu baxımdan, hətta 2015-ci ildə köçməmişdən 2 il əvvəl başladım alman dili öyrənməyə. Yəni, bütün bunlar hamısı da belə səbəb oldu ki, mən qərar verdim ki, Almaniyaya gedim və Almaniyada yaşayayım. Düz gəlirəm vətənə, ildə bir dəfə, iki dəfə gəlib, bir ay, iki ay tətil müddətində qalıram burada. Qalan vaxtlar, vaxtın çoxunu mən Almaniyada yaşayıram. Deməli, Almaniyada hal-hazırda təmir tikinti, yəni mənzillərin alışı, təmiri, satışı, bu işlərlə məşğulam. Siz bayaq sual verdiniz, elə mən o sualın cavabını istədim ki, bu şəkildə cavablandırım. Yəni, öz işimizlə Almaniyada məşğul olarkən biz bir konkret bir peşə sahiblərinə ehtiyac duyuruq. Məsələn, bunlar nədir? Deməli, bizim bildə santexnik, yəni ki, istilik sistemi quraşdırması üzrə mütəxəssislər. Bir də elektriklər, elektrik montajçısı. Bu cür peşə sahiblərinə bizim o işlərimiz vaxtı çox böyük ehtiyac hiss olunur. Məsələn, biz bir mənzili təmir edirik. Mənzili təmir edəndə, məsələn, deyək ki, pol ustası və yaxud da suvaqçı, belə işçilər adətən tapırıq. Yəni ki, biraz çətinliklə də olsa tapırıq. Amma elektrik və santexnik həmişə problemdir. Xüsusən qış aylarında, məsələn, deyək ki, oktyabrdan aprel ayına qədər, yəni soyuq aylarda, əgər sizin evdə işləyən o qızdırıcı aparat, kombi xarab olubsa, bəzən olur ki, siz bir həftə, 10 gün usta axtarırsınız. Özdə Almaniyada belə deyil ki, məsələn, bir dənə usta lazımdır, zəng elədin, 10 dəqiqə usta gəldi. Yəni, zəng eləyib ora düşsən də, o deyir ki, məsələn, gələn həftənin sonunda saat 5-də gələ bilərəm, o vaxta qədər vaxtım yoxdur. Yəni, Almaniyada bu normaldır. Hər bir işi görmək üçün siz bir görüş təyin eləməlisiniz də. Ona alman dilində termin deyirlər. Yəni, termin alırsınız. İstəyirsiniz həkimə gedin, istəyirsiniz bir usta ilə görüşün, siz maşın yağını dəyişməyə aparın, siz bir 10-15 gün gözləməlisiniz ki, sizə vaxt təyin edirlər ki, məsələn, 2 həftə sonra gəlin, o vaxtı bu işi görəcək. Yəni, mən həm vətənlərimə məsləhətim nədir? Məsələn, gənc bir kadr, fərqi yoxdur, laf belə universiteti bitirib, çox ali təhsillətdə, magistraturanı bitirib, problem yoxdur. O, onu qoysun bir kənara. Yəni ki, əgər o magistratura ona bugünkü gündə ailəsini, özünü təmin edəcək qazancı gətirmirsə, onun demək olar ki, bugünkü gündə öz elə bir aktuallığı itirib. Mən onlara məsləhət görürəm ki, başlasınlar dil öyrənməyə, alman dilini öyrənməyə. Bu dəqiqə Bakıda çoxlu sayda alman dili öyrədən kurslar var, peşəkar müəllimələr var. Mən də elə onların birinin köməkliyi ilə alman dilini öyrənmişəm. İndi texnologiyanın köməyi ilə çox rahatlıqla dil öyrənmək olur. Yəni, durub harasa getməyə gedir. Məsələn, intellektlə də... Online, elə online qoşulursan müəllimlə,
başlayırsan evdə otura-otura və yaxud elə sən xaricdəsən, müəllim başqa ölkədədir, fərqi yoxdur. Yəni, yetər ki, bir dənə sizin istəyiniz, niyyətiniz olsun dil öyrənməyə. Əsas dil öyrənirsən. Dili hansı səviyyədə öyrənməsən? Dili, alman dilinin ümumiyyətlə dili bölünüb 6 səviyyədə. A1, A2, B1, B2, C1, C2. C1, C2 ümumiyyətlə bizim burada ehtiyac yoxdur. Çünki onlar ancaq profesional nə... Yəni, o... Dilçilər bilər də onu belə deyək. Yox, dilçilər də bilə bilər. Amma məsələn, deyək ki, bir nəfər gedib Almaniyada doktorantura, nəsə bir belə disertasiya müdafiə eləyir, məsələn, onlara lazımdır. Amma normal bir insana gedib orada işləmək üçün, başlamaq üçün B1 səviyyəsi tamamilə yetərlidir. B1 ilk səviyyədir? Yox, B1 üçüncü də. Üçüncü səviyyə lazımdır. B1 və ya B2. B2 daha yaxşıdır. B2 onun biraz daha geniş formasıdır. Bəli. B2 superdir. Amma B1 ilə başlayıb, özü onu Almaniyada yaşayanda yavaş-yavaş öyrənəcək. Çox özür istəyirəm. Elə bir ki, burada bir dənə kursa getdi. Bəli. B2-ni tutaq ki, həmin kursuna sertifikat verirdi. O keçirmi Almaniyada? Yoxsa onun başqa yerdə? Əlbəttə keçir. Yox, burada onsuz da, ümumiyyətlə, alman dilinin sertifikatlaşma sistemi əsasən bir TELK, Höte Universitetinin burada institutunun təmsilciliyi var. Bakıda imtihan qəbul eləyirlər. Bir də TELK imtihan sistemi var. Başqa sistemlər də var, amma Bakıda əsas o ikisi. Yox, məsələn, tutaq ki, alman dili kursudur, özündən sertifikat çıxartdı, verdi belə. Yox, yox. Printerdə çıxartdı, verdi. Yox, yox. O qəbul olunmur. Almaniyanın özünün qəbul elədiyi dil sertifikatlaşma sistemi var da. Dil institutunun verdiyi sertifikat var. O sertifikat üzrə onun da müxtəlif ölkələrdə nümayəndəliklər var. Onlayn imtihan verirsən, yəqin ki. Hə, orada müəllimlər gəlir, xüsusi vaxtlar təyin olur əvvəlcədən, yəni ildə bir neçə dəfə hansı günlər, hansı səviyyə üzrə imtihanlar verməyə var. O B1-ə neçə aya, yaxud da neçə ilə çatmaq olar o B1 səviyyəsinə? Normal belə qəbul olunub ki, hər iki aya bir dənə səviyyəni keçmək olur. Məsələn, deyək ki, B1 üçüncü səviyyə olduğuna görə, yəni rahatlıqla 6 aya. Amma əgər siz çox sürətli öyrənmək istəyirsinizsə, normalda onu çox intensiv məşğul olub 3 aya qədər endirmək olar. Əgər bir də sizin dil qabiliyyətiniz yaxşıdırsa... Yəni, götürmə qabiliyyətdən asılıdır. Yəni, 3 aydan 6 aya qədər B1-i verib sertifikatı almaq olar. B1 sertifikatınız olandan sonra, məsələn, ən çox ehtiyac olan peşələrdən biri Almaniyada dediyim kimi santexnik və elektrik. Ustaları. Suvaqçı məsələn o da ola bilər. O da ola bilər, amma məsələn bu daha gəlirli sahədir də. Məsələn deyək ki, bu sahəyə mən dəqiq bilirəm, bunu dəqiq ehtiyac var, özümüzün də ehtiyacımız var. Elə mən şəxsən həmin adamları özüm işlə təmin edə bilərəm. Yəni əgər mən bir şey soruşum elə burada ki, tutaq ki, indi bu alman dili sertifikatını aldın. Bəli. Axı bizdə məsələn Azərbaycanda məsələn çox yaxşı santexnik də var. Kombi ustası da var, nə bilim, digər şeylər də var, amma Bəli. Bunların diplomu yoxdur. Bu məsələ necə həll olunur? Elə problem oradadır da. Problem oradadır ki, burada bizim ustalar gəlir evə, məsələn, o kombini də düzəldə bilir, kafel metlaq da vura bilir, suvaq da vura bilir, boya da vura bilir. Yəni, bizim ustalar əslində universaldırlar. Hər yəni, hər şey bacarlar. Amma bu sertifikat yoxdursa, bunun üçün sizə Almaniya dövləti tərəfindən verilmiş təsdiqlənmiş bir sertifikatınız yoxsa siz o fəaliyyəti Almaniyada göstərə bilməzsiniz. Göstərərsiniz, necə göstərərsiniz? Xəlvəti şəkildə gedib bir mənzilin içərisində bir xidmət göstərərsiniz ki, bunu da heç kim bilməz. Amma rəsmi göstərə bilməzsiniz. Rəsmi bir yerdə işləyə bilməzsiniz. Rəsmi bunun qarşılığında maaş ala bilməzsiniz. Amma gedib orada da oturub işləmək üçün sənə yəni səbəbini göstərmək. Elə ona görə də deyirəm ki, həmin insanlar əvvəl B1 səviyyəsinə qədər dili öyrənirlər. Ondan sonra şəxsən mənə də müraciət eləyə bilərlər. Bəs biz gedib peşəyə yiyələnmək istəyirik Almaniyada. Bunun üçün Almaniya müxtəlif şəhərlərində xüsusi peşə məktəbləri var. O peşə məktəblərində, məsələn, bunun bir dənəsini götürək. Deyək ki, kombi ustası, santexnik. Santexnikin təhsil müddəti 3 ildir. Yəni, 3 il oxumaq lazımdır. Bizdə, məsələn, normal deyək ki, mən gedərim ustanın yanına, bir ay öyrənərəm, bu mənə tam bəsdə kombi ustası. Amma Alman elə düşünmür. Alman düşünür ki, bir insan professional kombi ustası olması üçün 3 il işləməlidir, 3 il oxumalı. Ali məktəb. Hə, çünki ona görə də orada hər şey keyfiyyətlidir da, çünki hər şeyi dərinləməsinə öyrədirlər. 3 il müddətində onun hamısı təhsil olmur. Orada yay tətilləri var, kanikullar var, onların praktikaları var. Yəni hamısı öyrənməyə sərf olunmur. Eyni zamanda praktik, məsələn, deyək ki, həftənin müəyyən günləri oxuyurlar. Sonra gedirlər bir sertifikatı olan bir ustanın yanında bunlar işləyirlər. İşləyə-işləyə, həm təhsil orada pulsuzdur, amma ayda da bir 900-1000 avro həcmində maaş alırlar. Həmin o oxuduqlar. Stipendiya alırlar. Hə,
stipendiya deyil. Bilirsiniz necədir? İşlədiklərini. Bunlar həm də işləyirlər. Elə bir ki, bir ustanın yanında gedirlər, o ustaya kömək eləyir. Kömək eləyəndə o qazanılan pulun müəyyən hissəsi bunlara verilir. 900 euro, 1000 euro həcmində aylıq bir pul alırlar bu təhsil müddətində. Yəni artıq oxumağa başladı, məktəbə başladı, artıq pul da qazanmağa başlayır. Əslində elə bir ki, Almaniyada yaşamağın elə bir aylığı təxminən elə o həcmdədir. Yəni 950 min euro bir insanı bir kiçik özünə bir kirayə ev tutub orada yaşaması üçün kifayət eləyir. İndi bunun bir də belə bir tərəfləri də var. Məsələn, 6 bazar günü gedib bir yerdə bir xarab olmuş kombini düzəldə bilərlər. Belə bir kiçik 50 euro, 100 euro da müəyyən qazanclar əldə edə bilərlər. Əslində, onların rəsmi qazancı 900 euro, 1000 euro olur ayda. Amma onlar, məsələn, deyək ki, artıq bir müddət orada oxuyandan sonra, şübhəsiz ki, bir 6 aydan sonra artıq bir xarab olmuş kombini tez təmir edə bilirlər. Yəni, onlar da artıq yavaş-yavaş özlərinə bir müəyyən reklam verib, ya nəsə tanıdığı, bildiyi adamlarla, orada oxuduqları yerdə hamısı kombi ustaları oxuyurlar. Onlara da çoxlu müraciətlər gəlir. Bunlar gedib bayram günlərində, həftə sonları müəyyən işlər görüb, oradan da əlavə gəlirlər, əldə edə bilirlər də faktiki olaraq. Yəni, deməyim odur ki, 3 il müddətində bu adamlar oranı oxuyub, rəsmi sertifikat alırlar. Yəni ki, istilik sistemi montajçısı, quraşdırıcısı ixtisasına yiyələnirlər. Artıq bu müddətdə onlar oxuduqları adamlar da hamısı, yəni o təhsil də alman dilindədir, o tələbə yoldaşları hamısı almandır. Bunların birlikdə işlədiyi o usta praktikada hamısı almandır. Artıq o 3 il müddətində bunlar alman dilini nəinki B2, hətta bəlkə C1 səviyyəsinə qədər öyrənirlər də, yəni təcrübə əsasında. Artıq alman dilini çox gözəl bilirlər, bir peşə sahibidirlər. Üzr istəyirəm, bir şey deyim mən sizə, tox ki, burada məsələn Azərbaycanda yaşayan bir kombi ustası var, çox yaxşı da bilir kombi. Bəli. Bu, orada gedib məktəbdə artıq öyrənəcəyi bir şey yoxdur. Amma siz oradakı sertifikatı almağa görə getib orada oxumalıdır. Ola bilərmi ki, məsələn, o məsələn ikinci ya üçüncü kursun imtihanını tez verib bu şeyə olsun, yoxsa elə bir... Məncə o mümkün deyil, çünki nəyə görə? Əvvəla bu, hansı ölkədə nə təhsil, nə alıb gəlibsizsə, yəni Alman birinci növbədə düşünür ki, onun özünün o sizə öyrətməli olduğu, sizə deməli olduğu şeyi siz bilməlisiniz. Başqa bir ölkədə bəlkə onların istilik sistemi də fərqli formatda işləyir, fərqli texniki göstəricilərləndir. Məsələn, Almaniyanın özündə hər bir kombini siz gedib düşəndən alıb gətirib evə quraşdıra bilməzsiniz. Xüsusən orada geniş yayılmış Vailand firması var. Bütün evlərdə demək olar ki, yəni 90% evlərdə Vailanddır və özü çox bahadır. Məsələn, bizim bildiyimiz Bakıda deyək ki, gedib bir 1000 manata, məsələn, 1000 manata, 1200 manatın nə qədər eləyir? Cəmi 600 euro eləyir. 600 euroya bir dənə kombi alıb gətirib evinizə quraşdıra bilərsiniz. Özdə siz alacağınız kombini heç kimlə razılaşdırmaq məcburiyyətində deyilsiniz. İstədiyiniz kombini alarsınız, aparıb evinizə quraşdırırsınız. Yetər ki, o işləsin də, xarab olmasın. Amma Almaniyada elə deyil. Almaniyada siz ancaq dövlətin sizə icazə verdiyi modeldən alıb qoya bilərsiniz. Başqa heç bir kombini siz evinizə quraşdırsanız, o türklər bacacı deyir də, gəlirlər hansı ki, oradan o kombidən tüstü çıxır, gedir bacayla, kırışadan çıxır. O bacacı gəlib onu təsdiq eləməlidir ki, sizin evinizdə kombi hansı markadır, bu hətta Almaniya bazarı üçün buraxılıb, yoxsa yox. Buraxılmayıbsa sizə o seriya nömrəsi ilə daha yoxdursa sizə icazə vermir, deyirlər bunu çıxarır. Bax, indi siz dediniz ki, bax, qaçqın kimi getməyə tövsiyə eləmirəm heç kimi. Bəli. Amma indi də belə deyirsiniz, indi acı adam burada 6 ay belə oxumalıdır, 3 ildə gedib orada oxumalıdır sertifikat almaq üçün. Bəli. Bunun xeyli vaxtı da gedəcək də, bəli, amma çox pul qazanmayacaq da. Yəni düzdür, o oxuduğu müddətdə özünü zora-zor donandırmaq üçün bir şey qazanacaq. Bax, onu da deyim, siz görürsünüz. Amma 3 il adam 3 ildən sonra belə deyək, ağ günə çıxacaq. Ağ günə, bəli, 3 ildən sonra çıxacaq. amma çox qəşəy ağ günə çıxacaq, indi onu deyəcəm ki, hansı ağ günə çıxacaq. Deməli, yəni faktiki olaraq, burada bu hansısa bir işlə məşğul olarla da alman dilini 6 ay burada öyrənə bilər. Yəni ki, bu öz vətənindədir, işləri ilə məşğul olur, axşamlar 6 bazar günləri işdən sonra da oturub alman dilini öyrənə bilər. Da. Yəni ki, bu onun başqa şeyləri unudub bir tək alman dilinə diqqətini cəmləməsinə ehtiyac yoxdur. Əsas onun orada Almaniyadakı 3 il oxuyacağı müddət, onun əziyyəti orada olacaq. Amma əziyyətdə də əvvəl başladığı ilk 6 ayda o elə zor-hazor aldığı pulundan bitəri həyatını təmin eləyəcək. Amma sonrakı dövrlərdə artıq o müəyyən qədər qazanc da əldə eləyəcək. Çünki dediyim kimi artıq o öyrənəcək bu işi. Məktəbi oxuya-oxuya gedib müəyyən yerlərdə, müəyyən məsələn birinin kombisi xarab olub gedib düzəldəcək 100 euro alıb qoyacaq. Bu qeyri-rəsmi qazanc olacaq. Məsələn Liboy bir alman
razıdır ki, kombisi xarab olub, qışın günündə evdə donur. Kimsə gəlsin. Müraciət eləyib hansısa rəsmi bir yerə, rəsmi yer deyir ki, 2 həftə gözlə, 2 həftədən sonra mən gəlib düzəldəcəm. Adam da evində donur. Şaxtadır, donur. Razı bu dəqiqə 200 euro versin, deyir ki, Azərbaycanlı olsun, hansı, nə bilim, nə var olsun, gəlsin, heç bir bunu düzəlsin, kombi işləsin. O, yəni ki, belə bir şey çox aktual olacaq və bu tələbiyə hər gün 5 yerdən zəng gələcək ki, gəl mənim də kombimi düzəl. Yəni, o qazancı artıq başlayacaq artmağa. Amma o 3 il bitəndən sonra, sertifikat alandan sonra rəsmi olaraq o özünə bir şirkət də qura bilər, yanına bir-iki köməkçi də götürə bilər, artıq başlayıb mənzillərin, binaların, İstilik sisteminin quraşdırılmasını şəxsən özü rəhbərlik eləyə bilər, həyata keçirə bilər, kombiləri quraşdırar, təmir edə bilər və bununla da aylıq ən az, məsələn, deyək ki, qış aylarında ən az 10 min, bəlkə də daha çox euro gəlir əldə eləyə bilər və illər keçdikcə, artıq bu məşhurlaşdıqca şirkət qurub, yanına adamlar yığıb, briqada düzəldib, xüsusi istilik sistemi xidməti göstərən bir şirkət halına gələndən sonra onun artıq qazancı həndəsi silsilə formasında arta-arta gedə bilər. Siz elə danışdınız ki, mən bu demediyan bağlayıb kompostasla başlamaq istəyirəm. Sizi inandırım ki, mən yaşım biraz az olsaydı, mən özüm gedib orada kompostalığı öyrənib. Və, çünki bunun nə qədər qazanslı olduğunu bilirəm. Ona görə mən öz həmvətənlərimə bunu məsləhət görürəm ki, öz də heç narahat olmasın. Desinlər ki, bay, 50 nəfər birdən getdi, hamımız gedəcəyik, Almaniyada bu bazarı öldürəcəyik də. Yəni ki, iş tapa bilməyəcəyik. İnanın ki, 10 min adam gəlsə yenə də o qədər böyük ehtiyac var. Bə. O qədər qıtlıqdır, yəni mütəxəssis qıtlıqdır. Məktəblərə hər kəs gedib qəbul ola bilirmi, yoxsa necə? Dünyanın liboy ölkəsinin vətəndaşı gedə bilər, oxuya bilər. Necə oxuyursa? Sadəcə orada bir dil biliyi. Dili bildinsə götürürlər orada. Dili bildinsə, onların özün internet səhifələri var. İnternet səhifəsi üzrə müraciət edirsən. Deyirsən ki, mən gəlib sizdə oxumaq istəyirəm. Hə, onlar özləri maraqlıdırlar ki, kimsə gəlsin oxusun. Almaniyada bu peşə sahiblərinə ehtiyac olduğuna görə. Pullu məktəbdir, yoxsa pulsuz məktəbdir? Yox, təhsil pulsuzdur. Təhsil pulsuzdur, amma təhsil müddətində sizin özünüzün öz xərcləriniz var da, yaşam xərcləri. Məsələn, qalmağa yemək, içmək, gəzmək, nə bilim, avtobus pulu, bunların hamısı axı siz öz həyatınızı təmin etməlisiniz. O təminat üçün də onu da Almaniya başa düşür ki, nisbətən kasıb ölkədən gələn adam özünü 3 il təmin edə bilməz də. Bunun gərək bir maddi resursu ola hardansa buna köməklik oluna. Bilirlər ki, bu mümkün deyil. Ona görə də o maaş sistemini ora tətbiq eləyiblər ki, tələbə oxuduğu müddətdə pulu alsın ki, öz təhsilini asanlıqla, heç kimin köməyi olmadan müstəqil başa vura bilsin. Yəni, siz ən optimal variant olaraq burada dil öyrənib, B1 səviyyəsində çatmağı, ya B2-yə çatsa daha yaxşı olur. Bəli. Ondan sonra gedib Almaniyada hər hansı bir peşəyə yiyələnməyi. İndi olan kombi olmasa başqa bir... Məsələn, elektrik ustası da ola bilər. Elektrik. Elektrik də ola bilər. Montajçı. Başqa nələr ola bilər? Müxtəlif, məsələn, maşın təmiri üzrə. Maşın təmiri üzrə, məsələn, ustalar var. Ondan sonra inşaatın başqa sahələri üzrə, məsələn, deyək ki, qaynaqçı var, svarşik. Ondan başqa, deyək ki, boyacı var, suvaqçı var, kafel. Metlaq montajçısı və ustası var. Yəni, hər cürə, hər cürə də. Yəni ki, ustaların nəyə hər birinə ehtiyac var. Yəni, indi kimin nəyə daha çox marağı var. Amma mən sadəcə bilirəm ki, sırf kombi ustasına böyük ehtiyac var. Zərgər, bərbər bu ixtisaslara ehtiyac olurmu? Yəni? Bərbərə də ehtiyac var. Bərbər sadəcə olaraq həddindən artıq çoxdur. Məsələn, müxtəlif Ərəb ölkələrindən, Türkiyədən, Azərbaycanın özündən çoxlu sayda bərbərlər gəliblər. Məsələn, mən olduğum şəhərdə ehtiyac olduğundan da artıq sayda bərbər salonları var. Yəni, o sahədə elə bilirəm, qıtlıq yoxdur. Siz müraciət eləsələr, yəqin ətraflı şəkildə siz onlara müəyyən şeyləri izah eləyə bilərsiniz. İndi bilirsiniz, mən Almaniyada işə düzəlmək üzrə mütəxəssis deyiləm. Mən sadəcə, mən istəyirəm ki, bizi izləyənlər də bunu başa düşsünlər ki, yəni fiziki mən yüzlərlə, minlərlə insanı da cavablandırmaq da çətindir da. Çünki indi mən sadəcə elə bu videodan elə bilirəm məlumat xarakterində mən burada hər şeyi deyəcəm da. İndi ola bilsin ki, konkretni bir dənə bir nəyisə dəqiqləşdirmək olar əlbəttə. Bəzi ixtisaslar var ki, onlara ehtiyac azdır, amma bəzilərinə ehtiyac çoxdur. Həqiqətən onun böyük bir qıtlığı yaşanır. Mən sırf bu baxımdan mən əvvəlcə dedim ki, bax bu ixtisaslara, bu mütəxəssislərə daha çox ehtiyac. Biraz da sizin öz məşğul olduğunuz sahə ilə danışaq. Bildim ki, ola evlərin alışı, satışı, kirayə verilməsi işləri ilə məşğulsuz. Azərbaycanda indi bunun adı maklerlik gedir də, belə deyək, yəni Azərbaycanda, indi bilmirəm, orada necə bu adlanır. Almaniyada evlərin qiyməti neçəyədir,
kirayələrin, bax indi deyirsiniz, adam gedib peşə sahib olmaq üçün neçə manata və yaxud da neçə euroya kirayə qalar? Və yaxud da Almaniyada ev almaq sərfəlidirmi? Yəni bu barədə də istəyirəm danışaq biraz. Maaf, yaxşı. Demək, onu deyim ki, Almaniyada mənzillərin istər qiyməti, istərsə kirayə qiyməti, aylığı mənzilin yerindən, şəhərindən asılı olaraq kəskin şəkildə dəyişir. Məsələn, Almaniyanın böyük şəhərləri var da, paytaxtı Berlin, Hamburg, München. Bu cür şəhərlərdə mənzil qiymətləri həddindən artıq bahadır, çox bahadır. Məsələn, deyək ki, bir 3 otaqlı bir mənzilin qiyməti 6-700 min, 1 milyon euroya qədər ola bilər. O da həmin şəhərin də hansı yerindən asılı olaraq, deyək ki, mərkəzdə çox bahadır. Elə götürək bizim Bakı şəhərini. Bakıdakı kimi də. Siz Targovoda gedib 3 otaqlı bir mənzili neçə alarsınız, bir də Razində neçə alarsınız. Yəni, bunların arasında böyük Bakıda, Bakıdan, belə deyək də, 10 kilometr uzaqda, Masazır qəsəbəsində 50 minə alacağın evi, eyni evi, məsələn, Elmlər Akademiyasının yanında, məsələn, 50 min, burada 300 minə satılır. Bəli. 250 min, yəni 10-12 kilometr fərq var, yəni belə. Belə bir söz var, deyir, bir mülkün qiymətini təşkil edən 3 əsas amil var. Birincisi onun yeridir, ikincisi onun yeridir, üçüncüsü də onun yeridir. Yəni, başqa amil yoxdur, ancaq onun yeridir. Ona görə də, məsələn, Targovun ortasında sizin bir 5 kvadrat metrlik bir obyektiniz varsa, bunun qiyməti neçədir, onu özünüz bilirsiniz də, yəni neçəyə kirayə verə bilərsiniz. Yəni, mülkün əsas qiymətini təşkil edən amil onun yeridir. Ona görə də bu mülk harada olacaq? Hətta deyək ki, la, kiçik bir şəhərin, amma harasında olacaq? Deyək ki, onun prestijli villalar olan məhləsində olacaq? Yoxsa vağzalın yanında olacaq, yoxsa nətər deyim, belə səsli, küylü kateqoriya insanların yaşadığı məhlədəm olacaq. Məsələn, bundan asılı olaraq qiymət çox fərqli ola bilir. Amma ortalama belə götürək, mən eyni zamanda həm də bizi izləyənlərə, həm vətənlərimizə məsləhət görürəm ki, Almaniya gedərkən sırazı Berlin, München, Hamburg, nə bilim, Köln, belə şəhərlər nəzərdə tutmasınlar. Çünki o cür şəhərlərdə yaşamağın çox böyük xərcləri var. Yəni, onu bəzən almanlar özləri qarşılaya bilmir də o xərcləri. Məsələn, mən 7 ildir yaşayıram, mən böyük şəhərdə yaşamıram, elə bundan da çox məmnunam. Çünki kiçik şəhərlər sakitdir, səs-küydən uzaqdır, təbiəti də yaxşıdır, havası da yaxşıdır. Eyni zamanda bütün xərclər də azdır. Məsələn, maşını öz evi yanında pulsuz park eləyə bilirsən. Deyək ki, evi çox ucuz qiymətə kirayə götürə bilirsən. Ev almaq istəsən, münasib qiymətə ev ala bilirsən. Yəni, bunlar hamısı şərtdir. Əlbəttə ki, qərib bir ölkəyə köçmüş bir adam birdən-birə... Siz hansı şəhərdə yaşayırsınız? Mən Hagen şəhərində yaşayıram. Hagen, Dortmund, yəni 600 minlik Dortmund şəhərinin cəmi 20 kilometrliyindədir. 20 kilometr cənubundadır. Sizdə nə qədər əhali yaşayır təxminən? 185 min əhalisi var Hagenin. Almaniya üçün normal bir şəhərdir. Yəni ki, bizdə milyondan yuxarı olanda deyirlər ki, böyük şəhər. Amma Almaniya üçün 150 min, 200 minlik şəhər artıq kifayət qədər böyük şəhər sayılır. Yəni, amma məsələn, nəsə bir şey istəsən, oturdun maşına, yarım saata, bir saata böyük şəhərlərə, məsələn, bizə yaxın Düsseldorf, Köln şəhərlərinə gedib, lazım olan şeyləri alıb və yaxud da nəsə bir öz problemləri həll edib qayıda bilərsən. Elə Hagenin özündə də çox şeylər var. Yəni ki, Almaniya elə deyil ki, məsələn, bizdə nə almaqsın, gəlib Bakıdan alıb qayıtmalısın rayonlarda da, yəni regionlardan. Almaniyanın hər tərəfində hər şey var. Elə səpələnib ki, hər tərəf cəmaatın hamısının gedib böyük şəhərə yığışmağa ehtiyac hiss eləməsin. Yəni, sən nə ehtiyacın varsa, kiçik bir şəhərdə bir də baxırsan ki, həmin o şöbə orada da var. Bizim rayonlarda da, məsələn, belə götürəndə xəstəxana da var, iri marketlər də var, Bakıda satılan hər şeylər də var. Amma bizdə də insanların Bakıda yaşamağının əsas səbəbi işsizlikdir. İş yerləri yox Bəli. Olmadığına görə rayonlarda insanlar Bakıya... O da var, o da var. Amma siz nəsə bir belə xüsusi professional bir şey istəyirsinizsə, məsələn, deyək ki, bir professional kamera almaq istəyirsiniz. Siz aydın məsələ gəlməlisiniz Bakıya. Çünki məsələn siz onu gedib Şamaxıda ala bilməzsiniz. Şamaxıda Embavudun mebelini ala bilərsiniz. Amma hər şeyi əldə edə bilməzsiniz də, yəni gəlməlisiniz Bakıya. Almaniya elə deyil. Almaniyada deyək ki, mebel salonlarının da ən ucqar yerlərdə hər yerdə şöbələri var. Yəni siz belə lap belə bir kənd stilində bir yerdən çox qısa bir məsafədə gedərək lazım olan şeylərin çoxunu əldə edə bilərsiniz. Bu nəsə başqa bir mövzudur. Hagen şəhəri oldu da sizin. Bəli, Hagen orada məsələn Orada məsələn 3 otaqlı evi ya 2 otaqlı evini hansı qiymətə almaq olar? Şəhərin lap mərkəzini deməyək, nisbətən belə bir 2 kilometr, 3 kilometr mərkəzdən kənarda yerlərdə, məsələn mənim özüm yaşadığım küçədə 3 otaqlı evi almaq olar məsələn 100, 110, 120 min avroya təmirli. Amma təmirsiz daha ucuzdur. Məsələn deyək ki 70-80 minə təmirsizini ala bilərsiniz. Sadəcə orada təmir xərcləri
Buradakından daha bahadır. Yəni Bakının qiyməti ilə eynidir. Təxminən eynidir. Məsələn, Hagendə biz izləyicilərimizə mən bir dənə bir sadə bir misal istəyirəm gətirim. Məsələn, iki otaqlı bir mənzil. Hansı ki 75 min evroya qoyulub satışı. Bu da təxminən Azərbaycan pulu ilə 140 min manat eləyir. 140 min manata böyünkü gündə Bakıda bir nəfər bir mülkü alıb bunu sadəcə bir kapital qoyuluşu olaraq istifadə eləmək istəyir. Bakıda da iki oğlu evlərinin qiyməti hazırda 140 minədir. Yəni bəli, təxminən, yəni belə deyək ki, Bakı ilə eyni qiymətdir də. Amma o 140 minlik evi Bakıda neçəyə kirayə vermək olar? İki otaqlını hardasa 400-500 manata. 400-500 manata vermək olar da, hə. Bəli, sən yaxşı lap yaxşı. Amma həmin mənzili, mən sadəcə bunu dəqiq bildiyim üçün deyirəm də, yəni misal üçün çəkirəm. Həmin mənzil verilibdir ayı 600 evroya kirayə ki, onun 100 evrosu da elə bir vergi xərcləri olaraq ev sahibi tərəfindən xərclənir, qalır təmiz qazanc 500 euro. 500 euronun təxminən 900-950 manatdır. Yəni, gördüyünüz kimi, Bakıdakı qədər kapital qoyuluşu etməklə Almaniyada aylıq ondan 2 dəfəyə yaxın artıq qazanc əldə eləmək mümkündür. Yəni, sənin əlində 140 min pul varsa, bəli. Onu Bakıda yox, məsələn, Almaniyada ev ala bilərsən və onu tutaq ki, 950 manata bizim pulla. Bəli, kirayə verə bilərsən. Bəli. İndi özün də gəl burada 1450-si ilə burada kirayədə qal, 500-sə qal. Tamamilə doğru. Yəni belə bir şey oldu. Və yaxud da tərsinə. Bakıda yaşadığın mənzili sat, həmin pula Almaniyada ev al, onu ver kirayə, özün kirayə qal Bakıda. Arada olan fərqlə də yəni o məsələn mən belə deyirəm, mənim evimin qiyməti 250 mindir Bakıdakı. Bəli. Onu satsam neçəyə kirayə verə bilərəm? Onu satsaz, yəni siz Almaniyada məsələn deyək ki, onu 2 dənə ucuzlu bir otaq, 2 otaq ala bilərsiniz, verə bilərsiniz ikisini kirayə və yaxud da bir dənə böyük mənzil, 3 otaq, 4 otaq ala bilərsiniz, verə bilərsiniz. Yəni ayda ən azı bir 800 euro, 900 euro, 1000 euroya yaxın pul əldə edə bilərsiniz. Bu da ki təxminən 2000-ə yaxın qazancdır. Yəni 1500-1800 aylıq qazancdır. Amma siz özünüzə məliyyə bir 800-ə çox gözəl bir ev kirayə eləyə bilərsiniz. Və arada olan fərqi də hər ay qazanc kimi istifadə eləyə bilərsiniz. Və bu sizin birinci aylıq qazanc üstünlüyünüzdür. İndi bunun başqa üstünlükləri də var. Məsələn, sizin deyək ki, Almaniyada bir mənziliniz var özünüzə aid. Bu sizə hansı üstünlükləri verir? Siz Şengen zonasına daxil olan ölkələrin sayı 47 ölkədir. Bu 47 ölkələrin hamısının hər hansı birinə olan vizanız onların istənilən birini gedib gəzməyinizə sizə şərait yaradır. Məsələn, sizin Almaniyada bir mənziliniz var, siz sabah sənədlərinizi hazırlayırsınız, gedirsiniz ya Visa Metrika ya da Alman səfirliyinə, müraciət edib deyirsiniz ki, mən getmək istəyirəm Almaniyada gəzməyə və öz mənzilimdə qalacaq. Bax, bu şəhərin bu küçəsində, bu adresdə yerləşən mənzilimdə öz evimə gedirəm. Evin kupçasında qoyursunuz. Evin kupçasının kopyasında qoyursunuz sənədlərin arasına. Atqaz alma ehtimalı sıfırdır. Yəni, sizin öz mənziliniz var, Almaniya başa düşür ki, sizin orada eviniz var, sizin öz evinizə getməyinizi məhdudlaşdırmaq sizin hüquqlarınızı pozmaq deməkdir. Yəni, siz öz evinizə getmək istəyirsiniz, Almaniya deyir, getmə. Bu mümkün deyil. Yəni, siz mütləq qaydada viza alacaqsınız. Hətta birinci dəfə siz bir illik multiple, ikinci dəfə iki illik, üçüncü dəfə artıq 5 illik multiple ala bilərsiniz. Bu da sizə hər yarım ildə 90 gün gedib, Şengen zonasında rahatlıqla yaşamaq şəraiti yaradır. Yəni, ildə 180 gün. Bir ilin yarısını Avrozonada rahatlıqla gedib, yaşayıb, o özdə orada arada sərhət yoxdur. Birinə getdinsə artıq maşına mindin, o düz Lissabondan tutmuş ta Varşavaya qədər hara istəyirsən, get yəni, sərhət yoxdur, gömrük yoxdur. Bu azadlıqları verir sizə. Bir də Almaniyanın, məsələn, Azərbaycan vətəndaşları müraciət eləyəndə ki, bizə viza ver, gedirik gəzməyə, həqiqətən də onlar səmimi olaraq məqsədləri gedib gəzib qayıdıb gəlməkdir. Amma o qədər gedib qaçqın kimi qalıb gəlməyənlər olub ki, Almaniya artıq Azərbaycan vətəndaşı müraciət eləyəndə qorxu ki, bay, bunlar da gələcəklər, qaçqın kimi müraciət eləyəcək və qayıtmayacaqlar. Qayıdacağınızı göstərən amillərdən əsas bir neçəsi odur ki, məsələn, sizin burada bir stabil işiniz var, aylıq müəyyən bir qazanc əldə eləyirsiniz, sizin burada mülkünüz var, eviniz var, işiniz var və yaxud da nəsə bir obyektiniz var, veribsiniz kirayə. Bunlar onu göstərir ki, siz burada bu rahat həyatınızı qoyub, gedib orada qaçqın kimi qalmaq istəməsiniz və bu cür insanları Almaniya rahatlıqla viza verir. Amma indi bir də bir şərt əlavə olmur ki, sizin Almaniyanın özündə mənziliniz var. Almaniya düşünür ki, daha ki, bu adam gəlib burada mənə qaçqın kimi müraciət eləsə ki, mən daha qayıtmıram, qalmamıram. Bunun özünün evi var da, derim, get öz evində qal. Düzdürmü? Yəni, bu artıq Almaniyanın ayağına dolaşacaq bir adam deyil. Əgər bunun bir mənzili varsa, artıq bunun bir pulu var, maddi imkanı var. Lap bəd ayaqda birdən bir şey olsa, Almaniya hökuməti onu satışa çıxardıb,
bütün o xərclərini oradan çıxa bilər. Hı. Çünki bilir ki, əlin altında bir bu mənzilin dəyər həzmində bir təminat var. Ona görə də orada mənzili olan adamlara bir qayda olaraq bez problem viza verilir. Hı. Bu ikinci üstünlük. Üçüncü üstünlük odur ki, bir inkişaf etməkdə olan ölkələrdə bir var sizin mənziliniz var. Bir də var ki, artıq inkişaf etmiş və dünyanın 3-cü, 4-cü iqtisadiyyatına sahib bir ölkədə sizin mülkiyyətiniz var. Bu mülkiyyət artıq elə bir müəyyən bir qorunma altındadır. Məsələn, bütün Avropanın valyutası evrodur. Bu evronun bir gündə birdən 20-30% dəyərini itirməsi, devalvasiya uğrama ehtimalı, hər hansı kiçik, az inkişaf eləmiş, inkişaf etməkdə olan bir ölkənin valyutasına olan güvənlə müqayisədə daha üstündür. Çünki nə baş verməli ki, birdən-birə avrozona, birdən-birə avro öz dəyərini dollara qarşı və yaxud da yenə qarşı, başqa dünya valyutalarına qarşı kəskin şəkildə itirsin və sizin oradakı o kapital qoyuluşun başlasın dəyərdən düşməyə. Bu ehtimal çox cüzidir. Hətta yadıma yəni, gəlir, mənim 1-2 il bundan qala euro belə deyək də 2 manatı keçmişdi. Yəni Azərbaycan 2 manat 15 qəpiyə qədərdir. 2017-nin sonunda 2 manat 20 qəpiyə dollar qədər artmışdı. Bəli, xeyli üstələnmişdi. 1.25 olmuşdu. 2 il bundan əvvəl 2021-də gəldi dollarla bərabərləşdi. Yenə də dollardan bahadır bildim. İndi hal-hazırda bu dəqiqə 1.08-dir. Yəni 1000 avron 1080 dollardır. Təxminən elə bu kursdadır. Bu da sizə bir daha başqa bir təminat verir ki, sizin Avropa ərazisində aldığınız mülk dəyərini kəskin şəkildə itirməyəcək. Əksinə, son 5-6 ili, mən orada Almaniyada olduğum müddəti götürək, Suriyadan milyondan artıq qaçqın gəldi. Rusiya-Ukrayna müharibəsindən sonra 1 milyon 400 min Ukraynalı. Qaçqın bu dəqiqə Almaniyadadır. Ondan başqa bütün ölkələrdən, elə, o cümlədən Azərbaycanın özündən 10 minlərlə insan, Ümumiyyətlə, hər ay Avropaya gedən 10 adamdan demək olar, 9-u qayıdır, biri qalır orada da ki, yəni qayıtmaq istəmir. Və bu, getdikcə artma tendensiyası ilə gedir. Təsəvvürlən ki, bu boyda insanlar gəlir Almaniya və bunların hər birinin qalmağa ehtiyacı var. Ev lazımdır da, kvartirant lazımdır. Kvartirantı da rahatlıqla verə bilirsiniz. Və kvartirant siz belə, nə dərdim, bir kvartir az varsa onu vermək istəyirsiniz, siz onu bir saata verə bilərsiniz. Yəni, ümumiyyətlə, vaxt etkisi olmadan. Çünki, İstəyənlərin sayı o qədər çoxdur ki. Və evdə heç vaxt boş qalmayacaq. Evdə yoxdur. Yəni, sizin 1000 dənə kvartir razı olsa, siz onu bir günə fiziki verə bilərsiniz. Yəni, o boyda ehtiyac var. Yəni, ehtiyac çoxdur. Və bir də mənzillərin qiyməti də mən orada olduğum müddətdə 7 ildə mən deyərdim ki, bir 20-30% bahalaşdı. Bəs hər adam gedib Almaniyada mənzil ala bilər? Əlbəttə. Dünyanın istənilən ölkəsinin vətəndaşı gedib mənzil ala bilər. Heç bir maniyyə yoxdur. Yəni, bizim ölkə cəmaatı düşünür ki, hə, mən biraz artıq pulum var, mən nə edeyim? Mən birinci özümə bir ev alım, ondan sonra da bir dənə də ev alım, verim kirayə, sonra qalsın... Axı, bildiyimə görə, məsələn, Azərbaycandan, məsələn, bir məhdud pul çıxar oluşu var, axı, kimsən 10 minə qədərdir mi, yenə qədərdir mi? Bəli. Hə, sən o pulu bəli, necə aparacaqsan, Almaniyada alırsan? Onu da deyim, onu da deyim. Adam özü burada əgər Şengen vizası yoxdursa, bir dənə vəkalətnamə verə bilər Almaniyada olan istənilən bir adamın adına, hətta məsələn mənim adıma, ki mən onun adına bir mənzil ala bilərəm. So, mənzili alandan sonra sənədlər göndərilir Bakıya, burada lazımı tərcümələr, təsdiqlər olunandan sonra adam sənədlərini toplayıb verir viza metrikə və bu dəfə artıq Almaniyada mənzil sahibi kimi müraciət eləyir viza alışını. Pulu necə göndərir? Pulu da necə göndərir? Mənzil aldığı haqqında sənədləri təqdim eləyir burada banka. Orada da onun üstündə invoice var ki, bu hesaba bu pul bu qədər müddətə yatırılmalıdır. Sonra gedib pulunu avroya çevirir, əlində rəsmi alqı-satqı müqaviləsi var. O müqavilə əsasında da gedir banka, artıq rəsmi şəkildə pulu köçürür konkret hesaba. Bank köçürür. Bank köçürür. Yəni, Azərbaycandan pulu çıxartmaq siz tamamilə haqlısınız. Deyirsiniz ki, məhduddur. Məsələn, 10 min, bir ayda bir nəfər deyəsən 10 min çıxara bilər. İndi o qanunvericilik tərəfi bəlkə də biraz fərqlidir. Amma siz bir avtomobil alırsınızsa, ev alırsınızsa, başqa bir şey alırsınızsa, dövlət sadəcə görmək istəyir ki, bu pul hara gedir, niyə gedir, nəyə görə gedir. Əgər bunun getməsi üçün hüquqi əsas varsa, onda ona maniyyə yoxdur. Yəni, siz Almaniyada mülk ala bilərsiniz. Yəni, bu qanunudur. Buna məhdudiyyət yoxdur. Dost tanış olub ki, məsələn, deyirlər ki, bir maşın almaq istəyirəm. Mən gedib kömək eləmişəm, baxmışam, məsələn, o maşının bütün sənədlərini göndərmişəm. Onlar gediblər banka, asanlıqla həmin hesab şot faktur üzrə pulu köçürdüblər Almaniya, pul da bir günə gəlib çatıb, adamlar buradan maşınını göndərmişəm, gəlib rastomaşka eləyib götürüblər. Yəni,
Bunu dəfələrlə şahid olmuşam üçün bu illərdə. Yəni, yerə gəlmişkən, elə maşın, Almaniyadan maşın əvvəl çox gəlirdi, indi bilmirəm, o biraz gömrük məsələləri çox bahalaşdı deyə. Hətta Almaniyada belə bir şey var ki, yəni Almaniyada məsələn Azərbaycandan bir maşın almaq istəyən adam çox 20 manatı var. Bəli. Onu, məsəl üçün deyək ki, nə bilim, Mercedes 2002-ci ilin Mercedesini almaq istəyir belə deyək. Bu da 20 minədir, ya 15 minədir. Onu gedib Almaniyadan neçəyə alıb gətirə bilər və yaxud daha ucuz başa gələrmi? Biraz əziyyət çəksə, biraz öz eləyə bilərmi? Son 2 il bundan əvvəl verilən qərara görə 15 yaşından köhnə maşını Azərbaycana idxalı qadağan olub. Hə, yəni, məsələn, bugünkü gündə biz 2024-də isə 2010-da. Deyəsən 10 ildən. 15 il ya, nəsə bir il məhdudiyyəti 2014-cü var. 2014-cü ildən sonra taksi işləyə bilir. 2014-cü ildən köhnə maşını gətirmək, siz dediniz 2002-nin Mercedes, onu gətirə bilməz. Artıq qanunvericilik ona yol vermir. Amma 10 yaşdan cavan maşını baxıb bəyənibsə, bəli, əlbəttə ala bilər və özü sürə-sürə gətirmək olmur, o şey var, avtotreylərlər var, onun üzərinə qoyub gətirə bilir. Daha ucuzmu başa gəlir? Çünki gömrük falan... Bəzən olur ki, ucuza başa gəlir. Amma ən azından Almaniyadan gələn maşın burada alacağından vəziyyəti daha yaxşı olur. Məsələn, belə deyək, Almaniyada 300 min kilometr sürülmüş bir maşın, Bakıda 50 min sürülmüş maşın qədər köhnəlidir. Yanacağın keyfiyyəti. O qədər köhnəlidir. Çünki yollar o qədər düzdür ki, maşın çoxuna risk edir. Hə, da xarab olmur sürüldükcə. Yəni, ona görə Almaniyadan gələn maşın daha sağlıqlı olur, daha texniki cəhətdən daha yaxşı vəziyyətli olur. Ona görə cəmaat bəzən qiymətlər eyni olsa da səhərini Almaniyadan gətirmək istəyirlər. Yəni, əsas Almaniyada mülk sahibi olmağın üstünlüklərindən biri də odur ki, yəni, həmi dəyərdən düşmə ehtimalı yoxdur, eyni zamanda da, bayaq dediyim kimi, ildən ilə mülkün qiymətinin üstünə euro ilə qiymət gələcək. Məsələn, 100 minə alınan bir mənzil 5 ildən sonra rahatlıqla 120-130 minə satıla biləcək. Bir də bir məsələ var da, indi məsələn, 2015-ci ildə Azərbaycana devalvasiya oldu. Allah eləməsin, bir devalvasiya olsa, tutaq ki, euro qalxsa 3 manata, sənin orada 100 min euroluq bir şeyin artıq 300 min manat olacaq. Allah eləsin, heç vaxt elə bir şey olmasın, çünki o bizim xalqımız üçün bir faciəvi bir hadisədir. Yəni, olanda da olur da. Amma məsələn, dediyi kimi, məsələn, deyək ki, Azərbaycanda olan mülküyüz devalvasiyadan sonra dəyərini itirəcək. Amma Almaniyada olmuş olsa, o euro ilə artıq qiyməti üstünə bir o devalvasiyanın faizi qədər də qiymət gəlmiş olacaq. Yəni 100 minə, 180 minə belə deyək də manatı aldığın, məsələn euro qalxdı oldu 3 manat olur 300 min. Bəli, bir anda, bir gecənin içərisində ola bilər. Amma ümid eləyək ki, artıq Azərbaycan da iqtisadiyyatı inkişaf eləyir. Yəni Azərbaycanda o 2015-ci ilin təcrübəsini biz bir daha yaşamarıq. Yəni ki, artıq bizim ölkəmiz daha qüdrətli, daha güclü iqtisadi cəhətdən bir ölkəyə çevrilib. Yəni, hər gün biz bu inkişafın şahidi oluruq. Azad olunmuş ərazimizdə, Qarabağımızda çox güclü inşaat işləri gedir. Yəni, biz yəqin ki, yaxın 5 ildən, 10 ildən sonra insanlar rahatlıqla gedib orada mülk ala biləcəklər, gedib səyahət eləyə biləcəklər. Ümumiyyətlə, Azərbaycan sürətlə inkişaf eləyir. Mən arzu eləyək ki, Azərbaycan iqtisadiyyatı ilə Almaniya iqtisadiyyatına olmasa da, yəni, doğru irəlləsin, yəni heç olmasa bizim ölkəmizdə də o iş yerləri olsun, o fəhlələrin, o iş adamlarının belə deyək də əmək haqqları elə yaxşı yüksək olsun ki, heç Almaniya, başqa ölkələrə getməyə əlbəttə, əlbəttə, bu bizim bir Azərbaycanlı olaraq arzumuzdur ki, ölkəmizdə iş yerləri, iqtisadi vəziyyət elə gözəl olsun ki, heç bir vətəndaşımız başqa ölkəyə gedib orada iş tapmaq, işləmək, nə bilim, mülk almaq, başqa-başqa şeylər fikirlərindən keçirməsinlər. Əgər çox gözəl iş şəraiti olsaydı, bütün o Almaniyaya gedən, başqa ölkələrə gedən insanlar kimi, o cümlədən mən də, əlbəttə ki, qayıdıb gəlib öz ölkəmizdə işləyərik, qazanarıq və vergimizi də öz ölkəmizin büdcəsini ödəyərdik. Əlbəttə ki, bu daha ki, gənc ölkə sayılır. Almaniya ilə müqayisə eləyəndə Almaniya buna 100 illərlə nail olubdu. Biz müstəqilliyimizi cəmi 35 ildir, 35 ildə əldə eləmişik. Yəni biz əlbəttə ki, bizim inkişaf üçün yerimiz hələ çoxdur. Biz bunu 10 illər ərzində bir 4-5 il müharibə keçirdik. Hə, onda neçə il müharibə şəraitində keçibdi. Amma yenə bütün bunlara baxmayaraq, Azərbaycan amma çox güclü yeraltı təbii sərvətlərə sahib bir ölkədir və bunun sayəsində son illər çox sürətlə inkişaf eləyir. Ümid eləyək ki, digər ölkələrdəkindən fərqli olaraq bizdə qısa müddətdə çox böyük bir irəliləyiş əldə eləyib, dünyanın inkişaf eləmiş ölkələri səviyyəsinə gəlib çatacaq bizim ölkəmizdə, inşallah.
Azər müəllim, çox təşəkkür edirəm. Sağ olun. Əslində biz düşünmüşdük ki, bir 20-25 dəqiqəlik bir müsahibə eləyik sizdən. Amma uzun bir müsahibə çıxdı. Çünki maraqlı danışdınız, heç bir şey təkrar eləməliyiz. İnsanlar üçün maraqlıdır. Bir Almaniyada yaşamaq istəyən və yaxud da işləmək istəyən və yaxud da orada bir mülk almaq istəyən, onu kirayə vermək istəyən və yaxud da özü gedib yaşamaq istəyən öz mülkündə insanlar üçün faydalı bir müsahibə oldu. İndi biz videonun altına bir linklər əlavə eləyəcəyik. Yəni, sizinlə hər hansı bir kontakt qurmaq istəyən insanlar olsa, yəni ki, kontakt qura bilərlər. Gəldiyinizə görə təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Çox xoş oldu mənə də. Düşünürəm ki, bizi izləyən insanlar, həm vətənlərimiz üçün də bu faydalı bir söhbət olacaq. Sağ olun. Karaciğer sarozuna aparır. Marifləndirici video ilə qarşınızdayıq. Yəni, bir saçdan ötürü həyatı məhv eləməyə dəyərmi?